Nicat Media kanalına hoş gelmişsiniz. Bu günləri Pastor Dost və Od First Class track-ini reaction eləyəcəyik. Görək, düz üstündən gör neçə vaxtlar keçir və track-i mən YouTube-da nə qədər axtaran tapa bilmirəm və fake bir hesabdan deyəsən tapmışam bunun videosunun klipini. Yenə də sizlərlə izləmək istəyirəm. Çünki üstündən müddətlər keçməyinə baxmayaraq aktual bir track-dir və sevdiyim bir track-dir. First class edə məncə də first class-dır. Başlayaq, track-imizi qoşaq, görək nə reaksiyalarımızı bildirəcəyik və Pastor Dost, od sevənlər, xahiş edirəm kanala abunə olun və Azrapin inkişafında və YouTube-un inkişafında öz dəstəyinizi göstərin. Çəkirəm. Kazabas, kazabas tezile bahtas yerine tahtes mikrofonu dibine kadar rap bu bomba flow nigga hot ve sesimiz. Bu Pastor'in girişi var, bu sert girişler var. Yani inansan yani Azrep'in belə deyəm, yani kralları da bunlar. Ve bunlar yani ki Azrep'in zirvəsindədir də. Yani adamın girişinin, adamın belə deyəndə reaksiyaları, ilk etapları, rap'e başlaması möhtəşəm bir şeydir. Yani saxlamaq istəmirəm ama fikrimi də bildirməsəm ürəyim partlayar. Kəmərləri bağlayın. Adam həm siyasi mesaj verir, həm rap eləyir, həm ona söz soxur. Deyirsiniz, nə bilim, qızlar belə elədi, bizlər belə elədi. Hər şeyə, İran, NATO, soğudu, çıxartdı da adamlar. Yəni, bir də türklərə leşmir, onun ki, qardaşlarımız olduğunu bilir. Ətələyəni, Pastor da, necə deyib sənə, səhv tapmaq olmaz. Pastor rapi başdan axarcana incədir, fəlsəfədir, gözəldir. OKB, Pastor, yəni expert, bunların ardı gələcək. Bəlkə də indi çox reaction gəlsə, keçmiş hosta da kesmək olar. Lirikaya fikir görsək, müzikal ne girir də? Burada Pastor Dost və burada Pastor Dost və odi, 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 nani hamınıza, nani, nani. İnanırsan, neçə ildir qulaq asıram, amma əldə əzbərləyə bilməm, çünki o qədər sürətlə danışırlar və belə deyim də, odun içə mahnıya girməyə falan, yəni ki, heç nəyə baş qoymur da. Amma sevirəm. Uşaqlar burada. Rəqə donbalan, qalbalan, qırbal, rəqə donbalan. O qədər sürət danışır ki, heç də bana düşə bilmirəm də. Bir də arxa fondaşı, qalaşların tatosudur, yəni trinajor eləyən insanlardır. Möhtəşəm rəqə atıblar. Aqressiya var, belə bil ki, tərz var. Sözlərində fəlsəfə var. Necə deyim sizə, o futbolda olaraq kombinasiyalarda, nə bilim, avtoşluq var, hər şey var. Yəni bu adamların treklərində, bu first class-a hər şey tapa bilərsən. Flow-dan tutmuş belə əcdaha. Boğazım tutuldu, gör necə həyəcanlandımsa. Qarşımızda
Başladı ne burada? Buradayım da yine giderdi. Bitti. Bitti kalar. Teşekkür ederim video baktığınıza göre. Ümid edirəm ki, beləsinə reaksiyonlar gəlməyini sevirsiniz və xahiş edirəm uşaqlar, bax bu videoya yəqin 2000-3000 ən azından insan baxacaq. Bir 100-ə yaxın like falan gələr. Xahiş edirəm. Əgər video baxmısansa abunə ol ki, ki, çünki bilim ki, bunu izləyən var, tələb olan var. Məsələn baxırsan, abunə olmursan, yəni adam başa düşür ki, demək heç kimə lazım deyil də bu video və həvəsdən düşürük. Xahiş edirəm, baxırsansa, bəyənirsənsə, zövq qalırsansa, bir də abunə ol, komment də yaz ki, nə bilim, Nicat necəsən, nə bilim, sonra pasterin, nə bilim, könül xasiyyəmanın reaksiyonu ilə falan belə şeylər zarfat edirəm təbii ki. Bir də like elə, onu da yaza bilərsiniz, nə istəyirsiniz yazın, təbii ki, təhqir olmadığı sürədə tənqid də ola bilər. Ürək istədi bir şeylər yazdım, mən də cavablayacağım, ürək yatacağım. Şeylənək də şuanlar, əylənək. Hazır baxırıq, eləyirsənə faxalıq gələ, bəyənək, inkişaf olunmalıdır, kömək olaq. Hələlik özlə müqayət olun Allah amanında, növbəti kimin reaksiyonundan gəlməyini istəyirsinizsə, komentariya yazan, hələlik.